Berk Glukoza'nın baş sponsorluğu ile Hayat bir mübarizədir. Döyüşə hazır ol. İşlərində əmin ol. Gün ərzində gümrah ol. Uğurlarınla zirvədə ol. Seçimində dəqiq ol. Berk Glukoza. Möhkəm ol. Ailəmiz serialı başladı. Çox xoş istəyirəm belə ailə oturub yiyib çıx deyib gülməyi. Kimdir? Ne? Geç otuz yerinde, orada qaqaşın yeridir, bir yervi bil de. Vay kız, kardeşimdir da, gelip orada oturar, fərqi nedir ki? Bəh. Getirir. Əla kent toyuğu pişirmişəm. Can, aynen. Hə, deyirəm bir ailəlikcə yiyəyək. Bəli, çox sağ ol. Əsas uşaqlarına Ruslanı nəzərə alırsan, mənə bax bir dənə bu qənət belə yox, belə bəsdir. Ruslana qoy. Ay təyyar, sənin ürəyin necə yuxadır, həsəd aparıram, sənə. Tamam, ver Ruslana biraz da. Qoyuram. Biraz da. Ruslana bak. Biraz da. Bunu da qoy Ruslan yesin. Hə, qoy bunu da yesin. Bunu da qoyar. Təkələndi uşaqları qalsın. Çəkil mayanı, çəkil qadın qalın. Can, hala qoyur gəl. Bu gün burada oturacağım, elə burada oturacağım. Sən bak. Ay, Ruslan, elə deyil, elə deyil. Gəl öz yerimdə otur. Ay, onun fərqi var, son otur da, başlayalım. Ay, Ruslan, hərənin öz yeri var. Gəl öz yerimdə otur. Sağ ol. Onda öz yerimdə otururam, sağ elə. Öz boşqalımda mən olsun. Ay, Ruslan. Elə... Ruslan, sən... Deyirəm, o mesaj gəldi sənə, belə evdə qanqaraçılıq yaratmaq istəmirəm, deyirəm, amma mesaja cavab vermək lazımdır da. Bəlkə elə bir yerdəndir ki, təcil edir. Ay, səni tək yemən az çıxandı ağzımın danışıq bitirdə, buyura bitirə. Sən ye, tək sən ye. Dərdim. Qayrımsan. Qayrına, yeyin. Mən başqa şeyə görə demirəm, amma birdən elə bilərsiniz, səyyar nəyəsə görə. Amma cavab verir, ayıbdır. Ay, təyyar, nə ehtiyacı var? Sən nə qalasın mənə mesaj görək, yemək insan qabağında atını yiyir. Ya, mən bir söz demirəm. Ay, Ruslan, o nə mesajdır ki, sən ona cavab vermək istəmirsən? Bəli, tam razıyam. Ay, mesajdır, elə-belə mesajdır, gəlmiş. Ruslan, telefonu ver mənə. Şunu xaçırım, ayrı. Yox, Bu nə ailədir? Siz bu nətər çörək yeməkdir? Gülşən, Kərim, durun getdik, öz evimizdə yiyərik biz. Bunların səsi də künə bax, həqiq qoyanlara da bir tükə qalsın. Heç olmaz, gəlin. Təyər. Ruslan. Geri döndü oğlun indi. Daha dünyalar senindir. Gözün aydın olsun solmaz anam. Gelinin de Rus gelindi. Kızın odal oldu sanki. Ele coşur daşır inan ki. Ama hoş sözler ele şad olur. Böyle bal gözler de var ki. Küreken yalancı teyyar. Küme söylesen borcu var. Bir adam sürücüsün de ağlıdır. Ondan ne desen de var. Akı kim ayranın pisler. Böyle komşu varsa göster. Haçanı istesem verirse diğer sabah gelen borcun ister. Ailemiz yine sizin evinize konardı. Ailemiz her evde mevzudur maraktı. Ailemiz gülmeyi, şenliği hoşlayır. Ailemiz vaktidir, yak motor başlayır. Rusta hoş gelmişsin. Buyur götür. Ye. Bu ne de? Bud. Buddu bu. Hemen telebirlem tevbe genelde. Bu böğünü ottan alaftan koydum. Konkret ben otarsan. Kastasın. Ay Ruslan özüm yiyebilmedim. Boğazımdan keçmedi. Dedim sen gelende yiyersen. Dünən axşam ona oynaydı çıxardırdın. Mən evimdə söz-söhbət salıb ailəmi dağıdırsan, təyyar. Gəlmişəm. İndi mən də sənin ailəni dağıdım, söz-söhbət salıb evinə. Nə qışqırırsan, üstümə? Bu, mənim ailəm kimdir? Sənin bacındır. İstəyirsənsə bacımı çağırıb götür apar, Gülşən. Ay, nə ciddi alırsan, əsəbiyyəm də, gərginlik gəlib də. Gecə yatmamışam, biraz stresliyəm. Niyə?
Deməli, mən də bu mağazaya görə biraz nisiyah mal götürmüşdüm. Bir mesajla, ya kişi. Hə, o da alver olmadı, pulu qaytaramamışam. İndi mənə mesaj yazıb ki, bir həftə vaxt verirəm. Bir həftə pulu gətirməsən, məndən incimə. Gecə yatamamışam. Narahat olma. Gecə mağazada oturmuşam mal. Açıb. Narahat olma, Rusa. O mesajı bir göstər görüm, mən onu vaxtını da uzadım. Bir həftəni bir ay eləyim, həm də rahat yatasın. Mənə burada deyir ki, malı gətirməsən, İndi daya. İki dəfə yazdım, balana qurban oğlum. Əssalam, yazdım, işin əll oldu. Nə də? Yazdım ki, pulumu vermirəm. Niyə yazdın, niyə belə yazdın? Vermirəm nə də, xəstəsənsən. Vay, Rusla, demirsən, narahat yatıram. Mən elə elədim ki, sən rahat yat, qoy o narahat yatsın. Mən rahat yatım, o narahat. Bəli. Mən rahat yatacaq. Bəli. Vay, düzdür, sən indi qavradım, mən sənin qadın ol. Yuxum geldi ya, ben gittim. Yaxşı yolunuzda. Təyyakadan kalın, bir de kurbanım. O, benim sende olan pulum var ya, borç. Onu qaytar, ben bir defa elkinde dahi səhər açılmış seninle xeyir yatsın. İndi Ruslan, deyirsən ki, ben deyim vermirəm, sen yine de narahat yatasan ay Ruslan. Ya, demedi, hadi. Hayır, onda gel, rahat yat. Qoy, ben narahat yatım ki, borcum var sana. Gel ay Ruslan. Hadi sen kalın. O, bunu getir bir kısmı. Lazımdır, lazımdır. Daha lazımdır. Salmaz xala. Ha. Dünən Ruslanın telefonuna gələn mesajı göstərmədi. Axşam da yəqin ki siz otağına yatıb o kimləsə yazışır. Yox. Ruslan elə şey eləməz. Onun həyatında kimsə var. Yox. Ruslan elə şey eləməz. Belə getsə biz ayrılacaq. Hə. Ruslan bunu eləyər. Xalas olmaz. Siz deyəsən mənim bu evdən getməyimi istəyirsiniz. Nə danışırsan ay gəlin. Mən hiç sənin bu evə gəlməyini istəmirdim. Solmaz xala, Ruslanın həyatında kimsə var. Mən bu işin axıra qədər gedəcəm. Get, get. Sənin kimi bu işin axırına qədər gedənlər odur ha. Məhkəmə binalarının qabağındadılar. Get. Dedim, qoy. Niyə bir çapsan başına dön? Dişad bibi. Ha? Ruslanın həyətində kimsə var. Başqası ilə danışır. Hey, sən hələ Ruslanı tuta bilməmsən. Çox fərəsətsizsən. Az məndən örgəndə o vaxtı mənim ərim. Ha? Baxdım ki, ev telefonunda başqası ilə cüp-güldəşir. Dedim, səni tutacam. Neynədim? Nərdivanı qoydum əyğımın altına. Aha. Çıxdım telefon sturbasına. Simi bağladım, qulaq astım. Tutduğun bir bizir şad. Ailəvi dağıldın. Yox, çaşıb. Qonşunun xəttinə qulaq asmışam. Baxdım ki, qonşunun əri başqası ilə danışır. Getdim, xəbərlədim. Ailəsi dağıldı. Ay, bir bizir şad. Bəs İndi mən nə edərəm? Nə edəcəksən? Gəl səni qoşum lotariya. Kapeyin adı nədir? Bizə şat lotariya nədir? Lotariya bilmirsən nədir? Belə 10-15 adam yığılırıq bir yerə. Aha. Ayda bir nəfər götürüldü, kim evin təmir eləyir? Kim gedir, cəhiz alır özünə? Kim belə dündən remontdan zaddan eləyir? Dişad bibi, mənə lazım deyil axı. Mən nə remont eləyərəm, nə də cihiz alaram. Demirsən, Ruslan başqası ilə yazışır. Bir sabah şər deməsən, xeyir gəlməz. Onsuz da Ruslan səni boşayacaq. Məhkəmədə pul lazımdır. Vəkilə pul lazımdır. Moskviya abratlı dədənin evinə gedəndə yol pulu, bilet pulu lazımdır, ya lazımdır. Yox. Yox bir bizə şad, mənə lazım deyil, mən istəmirəm. Lazım deyil? Yox. İstəmirsən? Yox. Mən ola, onda gedim başqa sanaqda. Vay, ay Rusul, ay
hoş gelmişsin. Bana beş gelmişsin. Haydi Şat xala, bu ev benim evimdir. Hoş gelmişsin, ben sana deyebilirim, o da demirəm. İşdim başına dönüm. Lütmeyle ile yaman dalaşmışsın. Hemen de yaşın koftalar var. Ala, bak hansını istiyorsan seç, apar ver Lütmeyle'ye. Ondan barış. Kıvırma, onu bana vırma. Ben bu koftanı ahırımızda ve sen getirip bana satmak istedim de televizorumuzda Guadalupe serial yedirdim. Taza başkası var. Yok, ben de başkası yoktu. Sen de başkası varsa onu alarsan. Ha, biraz yavaş. Sen ne edin öz evinin problemini halleylemsen? Gelinle kızım bu dakika didirler, dalaşırlar. Git onlar saçlar. Ha, koy dalaşsınlar de. Yorulanda dayanacaklar başına dön. Bıra bak. Yaxşı yadıma düştü. Gel sen koşun lataryaya. Lataryaya? Lataryaya. Ha, yaxşılar kadın. Şey, birinci məni yaz. Qələmin var, qələmin. Qələm yoxdur. Birinci məni salabilirsin. Yo, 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 yo. Birinci məni başına dönün. Pul lazımdır. Ha, birinci sensin. Dördüncü səni yazıram da. Ha, dördüncü saldım. Ya bir dakika dayan. Hala istemiyorum, ay başka dön. Sen birinci sensin, birinci aydan bu lateriya dağılasın. O bayağı kirandan ne demiş, hoş geldin. Şimdi ben de karşılık verip, hoş geldin. Genel papanın adını aldı, yazdım da dördüncü. Papanın adı alakası alakası, hoş geldin, hoş geldin. Dördüncü, ne? Saygılarımla. Nene! Yaxşı da Mahirə, sonra danışarıq. Ha, uşaq narahat, yaxşı, öpürəm, sağ ol. Nene, kurban. Telefonu ver, oynayayım. Telefon istiyor, benim şirin balam. Al, nenenin gülü. Ama neneye zəh gəlsə, tez getir, yaxşı telefonu. Uy, canım, git oyna, git. Ay, nenenin şəkəri. Ay, nenenin qəndi. Lüdmila, ürəyim göbəm dağılda, neyini sən ay Lüdmila, başına dur. Həyatda yeganə qadınsan ki, ərin şikafa gizlənmək əvəzində sən gizlənib ərin tutursan. Ruslan, elə bilirsən tuta bilməyəcəm səni. Sən dünən kimlə yazışırdın? Ver telefonu mənə. Ha, verirəm, ay, lan qışqırsam. Ah, gözlə. Tez. Ah, buyur, qoddan çıxartın, bak, qurdala, neyse. Ruslan. Bu nədə format eləmişsən? Format eləməmişəm, telefon da mənim kimi təmizdir. Ruslan, sən kimlə yazışırdın? Cavab ver mənə! Mən cavab verim də, indi onun cavabını verim də, bir-bir, ala bax, telefon belə təmiz. Mən bankrot olmuşam, neydim ilə? Özüm sənə demirəm ki, fikir çəkməyəsən. Çox böyük ziyan elədim. Problem dərdim içindəyəm, istəmirəm dərdim sənlə bölüşüm, sənə də dərd deyilim, qıymıram sənə. Şikafda zadda gizlənmək istəyirəm, belə bir müddət elə yaşamaq istəyirəm. Ruslan, çıksən doğrudan mənim vilə fikirləşirsən. Bə, səni fikirləşirəm, sənlə də çox mamanı fikirləşirəm. Sənin maman bizə kömək eləsə, biz bu vəziyyətdən çıxa bilərik. Bütün günü beynimdə maman deyil. Yaxşı Ruslancıq, sən nə rahat olmaz. Aha. Mən mamaya deyərəm. Aha. O qətərli əri pul alıb bizə göndərər. Narahat olma. Sənin maman qətərli ərinin qadasını alım yenə. Bax görürsən yenə imdadımıza ananın əri Zeysat. Hər şey başlamaz. Doğrudan da bir glikoza süperdir. Lidmila, gəl barışaqda. Yox, Ruslan, mən sənlə heç vaxt barışmayacağım. Heç vaxt barışmayacağım? Mm-mm. Yaxşı, buyur, keç otağa. Lüdmila, gözünü aça bilərsən. Wow! Sürprizim nətərdir? Qırmızı ləçəklər, qırmızı bir glikoza. Oy, qırmızı ləçəklərdən qırmızı bir glikoza çox xoşuma gəldi. Oy, bəyəndin? Necə gözəldi? Barışırsan indi. Hə? Çox sağ olsun bir glikoza. Barışmağımıza səbəb oldu. Tam, başqa tam da. Ailəmiz serialı reklamlardan sonra davam edir. Halal de bu tülkiyə. Qoyun dərisini geyinib girdiyindən toyuqları yedə. Qəşək, qəşək tülkü.
Təyyar. Təyyar, bu nə mənzərədir? Haçan çıxıram televizorun qabanda türkülərlə əlləşirsən. Hə, vaxtın olanda biraz uşağına da vaxt ayır da. Hə, vaxt uşaq. Onu düz deyirsən. Onu düz deyirsən. Kərim, mama telefonunu ver. Ver. Ged o topu götür, atayla biraz top top oynayaq. Gözə, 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 gözə qapı dövülür. Dayan, dayan, dayan. Salam. Salam. Mən sizin alt qonşunuzam. Özüm də universitetə hazırlaşıram. Nə yaxşı? Evdə dərs oxuyuram. Siz isə səs-küy salısınız. Mənə mani olursunuz. Üzr istəyirəm ifadəmə görə. Bu, hörmətsizlikdir. Bir dəqiqə özür istəyirəm. Ha, mən sən mində höt deməmişəm ki, evdə futbol oynamaq olmaz. Yeri, yeri! Üzr istəyirəm, uşağı çox danlamayın, o uşaqdır. Narahat olma, qardaş, narahat olma. Mən özüm orada işləyən adama... Mən də elə ali təhsil alıram ki, elə orada işləyəm. Ha, nə yaxşı, nə yaxşı. Narahat olma, nə daha mən hər şeyi bilirəm, yerbəyər eləməyi bilirəm. Bundan sonra daha səsli olmaz. Uşaqdım, uşaqlıq eləyib futbol oynayayım, narahat olma. Sağ ol. Sağ ol. Gel, gel. İnandım sizə. Ay, bənə. Elə mənə inanmaq lazımdır. Sağ ol, sağ ol. Ay, Kərim. Kərim, gel, dur qapıda, dur qapıda, dur qapıda. Nənəsi Nadejdanın nəvəsidir, bunun qadasını alın. Mən sənə bir söz deyim. Bizim uşağımız olsa, indi olur da həyatda, oldu. Uşağımız olsa, qız olsa, adını qoyacam Nadejda. Oğlan olsa, Stiopa 2. Stiopa, şah takı şərəfini. Stiopa, get Stiopa din, get ora. Get ora, mama nənə telefonunu açıram. Mama niyə cavab vermir, görəsən? Nəyə cavab vermir? Dilim ağzım qırsın. Birdən Nadejda anamıza nəsə olsun, mən sənə bir şey, mən özümü yaşatmayacağım. Özümə nəsə eləyəcəm. Açıq deyirəm, mən... Ana deyib, xəyal eləyəndə ki, özüm qabağına qaynınam gəlir. Nadejda xalava belə saçı, dalıqalı saçından belə keçir, belə dənizi qıranır. Bilmirəm, qara dumanlıq görürəm, bir oğlandır, hələ belə dənizi qıranır. Belə şeylər gözümün, çox istəyirəm mənim qadını. Onun qadasını alam. Hə, Ruslançıq, düz deyirsən. Amma sənin anan məni sevmir. Mənə deyir, çıx git bu evdən. Belə deyir. O, bizim ailəmizi dağıdır. Mən də onu sevmirəm. Haqqındır, sən onu niyə sevməlisən ki? Sevgi qarşılıqlı olmalıdır. Alırsan, sevirsən. Bak, görsən, bir dənə mənəm, qarşılıq gözüm. Mən cəhd edirəm, gördüm, mamak məni sevmir. Direk məndim, qarşılıqsız sevdim o qadırım. Bir dənə görüntülü yığaq, darışıram, qadın simasını görməksin. Salam, ha, nədir işte, xalq, nədir? Ona deyir, nə, əni qalın eləsin, xəstəlini veriyəsə bırakın. Alo, mamıçka, Fiviyyət, qaqdı, qaq dila? Xoraşı, mamı, davay, paka. Nə oldu, nə deyir, nə qədər yolluyur? Puluna baxsa, harası bancayım, harı yerim? Ruslan, mən mamama pul istəyə bilməyəcəm. Niyə, nə oldu, nə oldu, varlandıq, nə oldu? O, yətərli ilə ərivarı dalaşıblar. Səni qalın, bir dənə ərəbi yola vermədən, bir dənə ərəblə dil tapanmadın. Aha, və dalaşıb, aha. İndi depresiyadan çıxmaq üçün Maldiva istirahət gedib. Mama, nə qəşəm maman var ha sənin. Depresiya düşən kimi qaçır Maldiva. Belə mama yoxdur. Bizimki daha depresiya düşən kimi qaçırlar padvala. Qurban olum öz anama. Qurban olum anama. Bunun mamasının zadına bax, hə. Deyər müəllim. Bəli. Səndən bir dənə xahiş eləmək istəyirəm, ey atam. Buyur, Roma. Bu, elə bil, mən biraz bazburutlu bir kişinin qızına elçi getmək istəyirəm. Bu, sizdə orada səndən də belə yaxşı vəzifədə bazburutlu bir olan adam var. Bəli, müəllim var orada, orada müəllim var. Biz ondan xahiş elə bilərik mənim elçiliyimdə başda otursun, deyər müəllim. Ay, ay, yox, Roma. Həri veriləndə şirin çay gətirirlər. Hələ, ona da verəcəklərdən üçlər ad olsa. Ayət, problem deyilə oradadır da. Məllimin şəkəri var. Ona şirin çay olmaz. Məllim ona görə heç bir elçilikdə iştirak eləmir. Özünün şəxsən 4 dənə oğlu var. Bütün hamısının elçiliyinə arvadını göndərir. Necə bütüvəyim? Yaxçı bu olsun bir. Təyər məllim, bəs o indi...
Orada indi elçilikdə dizelapı oğlan maaşına qədədir. Nə desinlər bizimkilər orada? Ay Roma, desinlər ki, sənin maaşında 4 dənə sıfır var. Nə gülü sana? İstəyir 5 dənə olsun, 6 dənə olsun. O qabağından bir dənə də rəqəm yoxdur. Nə indirəm o sıfırlarıma? Bu. Yaxşı, bu da olsun ki, teyir müəllim, bu ev söz vermiş. Nə mədirdin orada ev? O necə oldu? Ev? Roma, elə bax, burada saxla maşını. Maşını burada saxla. Burada nə saxlayayım? Bax, mən baxmıram, Roma. Bu sağ tərəfdəki hündür mərtəbəli binada sənin evin var. Bax. Hələ sən başı xərəbdir. Hə. Kimə gəlirsən, hə? Sağ tərəfim hamısı meşəli deyələ. Vay, Roma, sən kiməsə deməm sənə, sənə oranın binasından ev veriblər. Hala bu cişdi. Alabba demişəm. Mən evin yerini tanıyırdım Ateya. Aya ola bilməz Roma, ola bilməz. Sən 100% haradasa demişsən ki, bu bina oranın binasıdır Roma. Ona görə də bunlar biliblər, binanı harası sürüşdürüblər. Yaxşı, bu da oldu 3. İşdən tamamlandı. Təyər binanı deyə bilmərəm. Amma mən səni həqiqətən sürüşdürəcəm. Nə var xəyə? Mamasına bax ha bunu. Düşmüşəm əllərinə, ayaqlarına. Ah! Hangi dedin ya? Of! Ruslan! Ne olub, niyə belə bir şeysin? Bayılamanı istəyirdim, da soruşasam mənlə. Yaman bir kefəm, başım ağrı, gözüm yaman. Ne olub, ay baba? Bu Lüdmila, məni bura yığıb. Gedir, gəlir. Məni anamla Maldiv adasına yolla. Dedim, sən kimsən, sən yad qızsan. Mən niyə sənin ananı, səni Maldiv adasına yolluyorum? Mən elə anam balasıyam. Anamı yollayaram da Maldiv adasına. Qoy geçsin mənim anam, Maldiv adasında istirahat etsin. Belə bir şey dedim. Halal olsun sənə, lap yaxşı eləyir demsən. Yaman demsən. Sən qadına. Ruslan, bax, mən elə istəyirəm o Malvina adasına gedim. Bax, Aybəniz Haşimova ilə qızı da oradadır. Mən də elə Gülşəni götürüb gedim də o Malvini də gəzim də. Elə gözəl. Harada? Malvina. Malvini deyil, Maldiv adası. Bax, sən adını deyə bilmirsən, amma özünə getmək istəyirsən. Belə şey yoxdur. Sən dedin də, bala. Mən istəyirəm anam gözüm Maldiv adasını gəlsin. Başqa işim peşəm yoxdur mənim. Belə fikirəcəm. Bütün günü anam dincəlsin. Hə, nə olar, gedək də. Göndər də bizi, anan qurban. Elə istəyirəm o meşələri. Hayır, da yaxşı da gedəsən daha. Yəni, mən nə qarırım, mən nə üçün çalışıram bu həyatda? Ona görə də belə bir şey eləyək. Mütləq sən Maldiv adasına getməsin. Sən elə bir yaşındır ki, bu dəqiq sənə tatişunam sordular. Ona görə də mən biraz işdə, birazca problemim var. Yəni, biraz dərinə laf bəlizə var. Bildim, bankrot olmuşam da, iş yetdi. Ölmüşəm, yəni, yəni, yoxdur mənim. Onu gördə, mənə biraz borç pul tapsan ayına. Elə o pulla biraz işimi dirildərdim. Qalan pulu da verərdim, anam gedərdi bacım Gülşənlə. Maldiv adasında geniş dincələrdilər, sürət ürəyərdilər. Borcu da özüm qaytarardım. Ruslan, sən narahat belə bir şey fikirləşirəm mən. Yaxşı fikirləşirəm. Pul tapa bilərsən. Niyə tapmıram? Bax, bu saat adam var. Zəng eləyəcəyim ona. Ağız açan kimi görünə qədər pul göndərəcək. Nə axtarsan? Telefonum axtar. Ah, Siopa! Ay, valla, nə rəngi telefon səndə nə yazır? Hər bir dəvə demişəm, bu qadın telefonla dəyəmə, bu qadın istirahat qadınıdır. Belə ki, görürəm. Ruslan, çıxdı izləyirsən. Amma sənin anan məni sevmir. Mənə deyir, çıx get bu evdən. O, bizim ailəmizi dağıdır. Mən də onu sevmirəm. Haqqın insan olsun. Niyə sevməlisən ki? Sevgi qarşılıqlı olmalıdır. Alırsan, sevirsən. Bak, görsən, bir dənə mənim, qarşılıqlı gözüm. Oğul, bu kadrı gözünün qabağına sallar. Bu bir ana ilə balanın dramıdır. Pərdə açılmaq mərasimi. Qulaq sən, bir dəqiqə mənim, dəqiqə. Bir dəqiqə mənim, üstələmə mənim, bir dəqiqə mənim, üstələmə. O, Lüdmila yad qızıdır. O yad qızı, bilirdim ki, bir gün mənim anama qarşı belirdi. Mən onu cəzalandıracağım, o yad qızını cəzalandıracağım. Qutardım, bağladıq, uzatmayam. Mən başa düşürəm, o yad qızıdır. Bəli. Yad qızı qaynananın dalınca danışa bilər. Bəs sən niyə danışırsan? Yad qızın olar, doğma oğlun olmaz, aynə. Ayrı seçkini yerirsən, gördün? Budur, budur. Sonra deyirsən, mənə niyə telefon almışsan, belə şey yoralmıram. Mən səndən üzr istəyirəm, o yad qızını görə. Özüm bağışlayıram, amma onu bağışlamayacağım. Get, gəl, get, uzat dur. Pul məsələsi nə tərin? Nə pula? Təbəli, ay kəpərin, get o tərəfi. Teyyar, deyar. Aya, özün dayan. Teyyar, deyirəm sənə, deyar, qorxma, cinayətəm. Aya, Roma, mən boşluqdan istifadə edib, məşq edirəm. Sən özün dayan.
Ala sen ne arsız adamsın ala. Oh. Afif. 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 Roma. Sen bana de görüm senin toyun ne vakti ben gelim senin toyunda bir gece iştirak edeyim. Başınsın senin. Ben toyum oldu seni toya çağırdım. Aya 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 Roma bo. Ben öyle bilirdim ki senin oğlun olsa oğluma benim adımı koyarsa. Ala sen gitsen. Senin başı xarabdır teyar. Sen bu adı ile ləkələməmsən ki. Ben bu adı öz oğluma koyup. Alın uzak edersin bir tane adıyla büyüyer. Sen ki maşin yıkılar. Aya aya Roma. Onu da Erzav yaz işten çıx. Ne neyim? İşten çıx. Ala sen gitsen başı xarabdırsan. Ben harada işdirəm harada işten çıxım. Teyar. Ha. Üçə qədər sayıram itir sən gözümdən. Bir. Ala bunun motoru köhnədir. Deyəsən at gücün çoxaldı be. Ne dağışsa hocam. Bomun. Qardaş salam. Salam. Sizə hədiyəlik nə var? Bizdə hədiyəlik nə yoxdur. Bax burada ot tayamız var xanım. Qəşəng heyvanlar. Qardaş, zarafat edirsiniz mənlə? Ay, zarafat edəmirəm, qadam. Buzoydan zaddan varsa mal qara. Təzə bir buzoy oldu. Qardaş, mən hədiyəlik bir şey istəyirəm. Gül qabının, yəni güllü yoxdur, qabı var da elə bir... Biraz... Qardaş, gülüm yoxdur, mən hədiyəlik bir şey istəyirəm sizdən. Belə bir tort, ad gününüz ad üçün dekorun tortdur. Biraz... Qardaş, mən ad günü eləmirəm. Hədiyəlik bir şey verin mənə. Bir şey, hədiyəlik... Heç nə bəyənmədiniz? Xeyr. Öpürəm, özünüzdə müayət olun. Siz necə işləyirsiniz burada? Necə tükandı bu? Ha, belə tükandı. Biri gəlmərəm bura. Yalvarıram. Həyatım, bu tükanda nə qədər gül var, hamısını alacağım sənə. Həyatı qal, bu tükanda bütün gülləri alacaq. Hazır gülləri alacaq. Çox-çox üzr istəyirəm, məzələnmək istəmirəm müştərilərini, amma bu gün bizim mağazamızda dizinfeksiyadır və ona görə özümüzü də dizinfeksiya edirik. Bütün gülləri və məhsulları çıxartmışıq. Olar mı siz həyatınıza gülüb sabah alasınız? Necə yani, bugün mənim ad günümdə axı. Bu gün sizin adınız. Ben bunu niye demişsin? Bir tohttan şamından bana özür istedim. Tebrik ederim ad gününüzü. Kardeş, bu gün yola verin sabah gül bizden. Çok sağ olun. Geldiğiniz için teşekkür ederim. Sağ olun. Ömrünüz. Çok sağ ol kaka. Aaa tuttum. Ha, bu gün zadalan değil. Öyle böyle yalandan getirip. Ağzına sıkışam. Aynen çok sağ ol. Aş çox dadlanır. Axşam elə, nə deyim? Baş üstə nənənin ürəyi. Pişirəcəyəm, bax bu aşdan axşam doyunca yiyərsən. Mama, mənə baxayım. Bu necə olur, hər dəfə Kərim sənin dəmlədiyin aşı axıra kimi yiyir? Axşam mən evdə aş dəmləyirəm, bir qaşıq yiyəndən sonra deyir, mən daha yemirəm. Elə bilirsən, uşaq ağzının dadını bilmir. Aşı dəmləyəndə gərək onu bax, bişdikcə şişən, dəndən qalan tamaşa miyat düyüsü, bir də yeməyə gözəl dad verən eksimo yağı ilə dəmləyəsən. Və salam, işin də olur bir tamaşa, aşın da olur bir tamaşa. Çox sağ olayım, ama mən əsl gözəl aş bişirməyin sirrini səndən öyrəndim. Ailəmiz serialı reklamlardan sonra davam edir. Orada bak, bu o. O, a, da, ne yapacağız? Ha kardeş, bu gün iştahımıza müzik fasılası vermişim. Hoş geldin. Mal almağa gelmemişim. Akşama ne sözü deyirsen borcunu qaytarmıram. Bütün gecene yatmamışam. Yatmağa gelmişsiniz. Baş, bir dakika. Ağabeyin sası böyle kalın, yasa kulağıma kalın gelmiş. Borç yazsınız. Kardeş, ben özür istedim. Ben bilmemişim siz böyle. Ben sizi balıca bir şey bildim. Geç yapar oldunuz. Özür istedim. Hoş bir şey değil. Sen neyse, kardeş. Benim imazında içkili alamış. İşliyiniz. Ben geçerim. Sen zaten yaman kuşanmış. Ben çıkıp da ağzımdan yürüyorum. İçtim, danışırım. Şeyde, bir gün iki kardeş oturak yiyecek. Ben de oturuyorum. Başka adam. Anlaşılmamazlık olur. Üzüm ayağın altında. Özür istedim. Ne diyeyim ben? Öpürüm. Teşekkür ederim. Gidebilirsin. Ha? Demeli iyi bitirirsen, bana borcumu kaytarmışsın, ha? Yok,
Yok, yok, sana hadi. Akşama kadar vakit veririm. Ardan tapırsan tap bulu getir. Bugün? Maça düştün beni. Bugün? Bugün. Maça düştüm. Çok sardı gitti. Sardı onu bana akılladı mı? Ben tez kavrayacağım böyle şeyi. Gidebilirsin bana. Olmaz ki. Öldürdü ya beni. Hani polis sağırmış sana. Ay Osman ne vaktiymiş ama onun yanında deyip kızıştırır sizi masarsan. Benim içki içtiğimi görmüşsün ha. Olsun. O demeseydim öldürüm aparacağı diye seni. Ha bu ne oyunda? Ay teyyar. Kaçma hanıdı o. Yaş teyyar. Senle başka cür danışacağım. Olsun buralar yığıştır. Buralar yığıştır. Kıfıl vur bu kapıya. Pomidor yumurta pişirirsen kızım. He ay mama he otur. Ətri gəlir ətri. Mənə baxayım mama. Hə. Ruslan bankrot olur. Nə bilim o gün istədim təyyara zəng eləyəm. Deyəm ki biraz Ruslana pul ver. Borç da hələlik bu vəziyyətdən qutarsın. Amma bu təyyarın pulu var sən ondan pul istəyirsən. Niyə yoxdur? O gün stolun üstündə gördüm ki təyyarın o oranın qeydiyyatları kitabı var. Kim sona qəşəyib verir pul, o da oradan silir. Ben niyə pul istəmədin ki təyyarda? Mən elə istəyəcəydim ki telefonda Ruslanla Lyudmila'nın videolarını gördüm. Dalımca nələr danışırdılar, nələr. Mən... Gözünə dönüm Stiopanın. Hamısını çəkib gətirmişdi mənə. Hələ qardaşı Ruslan da Nadejdiyə ana deyirdi. Yaxşı da ay mama, sən də gör nəyin fikrini edirsən. Ruslandı da. Qonşumuz Rasim dayı yadıva gəlmiş, uşaqlıqda onu konfet verirdi deyə hər dəfə kişinin görəndə papa deyirdi. Bilirəm, qanı qanımdan, canı canımdan olan oğlumdur. Hələ sən görəsən bu Lyudmila. Mənim dalımca nələr danışır nələr. Nə danışırsın? Hə? Mama ürəyini sıxma. Bir dənə pomidor yumurtanı pişirim. Qalxıb yuxarı ona ağzın payını elə verəcəm. Darıxma. Qızın ölməyim sən. Darıxma. Bu nə idi mənim başıma yattın, ay təyyar? Axtarıb səni tapacam, ax, ay təyyar da sən. Təyyar! Təyyar! Nu təyyar, pagadi! Hara qaçırdın? Aya! Arusa mən qaçmıram, hiç görmürsən? İdman eləyirəm, fizkultura! Yaxşısan, yaxşı idman sən. Deməli, vəziyyət belədir də. O, mənim borcum vardı o adama. O dedi, bir həftə vaxt verirəm. Sən də mənlə telefon aldın ki, mən bu vaxtı uzadıram, mesajlar yazdım. Hə, sən o mesajdan sonra, qardaş bugün gəlmişsin iş yerimə ki, hə, bəs o mesaja görə sənə verdim bir həftə silirəm, pulu bugün ver. Ha. Bəli. Onda o çox tərbiyyətsiz adamdır. Ne tərbiyyətsiz adamdır? Borcun istəyən adam tərbiyyətsiz olur. Bənə? O, borcu istəmək dünyada ən tərbiyyətsiz şeydir. Onu belli et, mən dünyada ən böyük tərbiyyəsiz adam kimi ha. Səndən bütün borçlarımı istəyirəm təyyar. Ruslan, elə bil, biraz sınıxmısan, heç? Yox, yaxşıyam, sən narahat olun, borcumu qayt. Ay, Ruslan, mən zarafat eləmirəm. Hara sağırırsan, gəl səni həkim aparım mən. Təyyar, borcumu qaytarmazsan, səni həkim aparacaqlar. Ya pulu bu gün verirsən, ya da sən. Ay, yaxşı, yaxşı, çox dərinliyə getmə, Ruslan. Vay, mən bilirəm sən nə deyirsən. Mənim gözüm üstə. Pulu istəyirsən bu dəqiqə verim. Gözlə gör. Hasan, arxa cibinə bax. Baya dəftəri axtarıram, pulu yox. Dəftər nədir ya? Baya bütün hər şey dəftərdədir, Ruslan. Əgər dəftər yoxdursa, deməli pul da yoxdur, Ruslan. Vəssalam. Təyyar, pulu bu gün verməsən, yenə deyirəm. Səni Ruslan, bir dəqiqə dəftəri yox, pulumu gətirək. Bir dəqiqə dəyir, bir dəqiqə dəyir. Üstümə çıxırma beni. Her şeyi ben deftere yazmışam. Ben bilmirəm sənə nə qədər borcum var. Sən bilirsən. Bəli, 125 min manat borcum var. Bəs nə 125? 125 min nə bilirsən nə qədər pul silmişim. Bu, mən gedim dəftəri tapım, Ruslan. Gəlirəm. Dəftəri tapmasam pul söhbəti yox. Təyyar. Qardan da paqədi. Mən bunu hara qoymuşam bu dəftərə? Belə şey olar, belə şey olar, belə şey olar. Bu dəftəri hara qoydum mənə? Yenə buna bax, indi bütün hirsimi bunun üstünə tökəcəm. Hə, nədir, nədir, nəyə gəlmişsən yenə? Yenə nəsə suyu var, nədir, nəsə?
Məni təbrik eləyə bilərsiniz. Mən Amerikada mikrobioloji üzrə magistraturaya qəbul oldum. Mikrobioloji nədir, bala? Çiçəklərin tozlanması. Hə. Əsas da yasəmən gülüdür. O prosesi siz görməlisiniz, mükəmməldir. Hə? Hə? Bala, bu çiçəklərin tozlanması deyəndə elə siz o güllərə əl vurmasanız, onların özü tozlanar. Amma halal olsun. Belə oxuyan uşaqlar görürəm. Qışqırmayın, qışqırmayın. Hə. Mari əsəbləşir. Hə. Mari əmi əsəbləşir. İndi sən deməli bu dələ bu... Bu boyda yolu gedərsən ki, o yasəmən gülü tozlanmasını öyrənməyə. Bəs sən de görüm, sənin pravan var. Xeyr, niyə soruşdunuz? Ay, çünki o boyda yeri qutaranların bir 90%-ı sürücü işləyir, sənə də lazımdır. Çox zarafatçılsınız. Sizdən bir ricam olacaq. Əgər mən evin açarını sizə versəm, mənim güllərimə arada su verə bilərsinizmi? Hər gülə nə qədər su vermək lazımdır, hamısını yazıb qoymuşam. Qoşu, sən elə bil ki, güllərin hər gün sulanır, narahat olma. Ver görüm açarı, qəti narahat olma. Sən Amerikaya gedirsən. Bəli, bəli. Nə gözəl, nə gözəl. Bir də o balkondakı gülə biraz çox su verəsiz. O çox su içən güldür. Narahat olma. Lazım olsa özümə də bir stəkan süzüb, oturub o güllərin üzməyə su içərəm. Evin üçün də başqa cür, deyiləsə səni. Yaxşı yol, narahat olma, qoşu. Narahat olma. Yaddan çıxmasın balkondakı. Hə, narahat olma, get, get, get. Gel. Bu nədir, bu nədir? Bir tərəfdən yaxşıdır, bir tərəfdən pisdir. Ay, mən bunu hara qoydum, ha? Bu dəftəri hara qoydum, ha? Lüdmilə, sənin adını ikinci yazmışam. Lotariyanın pulunu alan kimi verərsən Ruslana, gedib dükanda işim qaldıram. Yaxşımı? Lüdmilə. Bak, burada nöqtə qoydum. Nə demsən, ay, qız anamı dalsıca? Utanmırsan? Ay, heç nə pis deməmişəm axı. Ay Gülşən, niyə hirslənirsən başına dönüm? Ha, mamanın dalıncan danışıb da, üzünə söz deyib, mamanı əzəbləşdirməyə var. Lotariya oynayırıq, adını neçənci yazıb? Salam eləyək, Dülşət xala. Lotariyan yeridir. Aa, onsuz da əvvəl axır, təyyardan boşanacaqsan. Bütün gün ananın evindəsən, evin eşiyin yoxdur. İçəri deməsən xeyir gəlməz. Dülşət xala, sən bir dəfə yoxla. Xeyirdir, yaxşı? Mən onun hamısını yoxlamışam, mənə düşmüş. Neynirəm, mənə lazım deyil. Bu niyabət danışıqları bu bəsdir, boşdaydı Rişad xala. Bəsdir bu qədər boş-boş danışdı. Boy, mən. Yox, mən. Lazım deyil mənə lotariyaya. Boşanandan sonra ardan alıb verəcəm lotariyanın pulunu. Beyaz niyağlın yoxdur sənin. Boşanandan sonra alimentin pulu ilə lotariyanın pulunu verəcəksən dayına. Ha, mənə. Bura bax, papiyin adın. Papiyin adın deyil. Fərman. Hə, Gülşən, Fərman qızı. Oldu. Ay, mənim gözəl baldız, sən rahat olma. İstəyirsən, mən öz növbəmi sənə verəcəm. Görsən. İkinci yol. Ay, bu dəftəri mən hara qoymuşam, ay, mən bunu tapanmıram. Bu kimdir yenə də? Ay, Roma, bir dəqiqə dayan. Yekə adamsan sən, ay, Roma. Bəs mən sənə bayaqlarım nə qədər söz dedim, Roma? Oo, yenə də durub gəlmişsən üstümə, yekə kişinsən, hə? Ətəlim sənə şəxiyyə. Ya gözüm atmışdı, sənə görə gəlim. Hələ bu qalmışdı maşında, yadından çıxmışdı. Hələ, səndən məhət bir ömürlük xatirə zatda qalmasın. Roma, bir otur əkəli. Sözünüzü mən özüm də bu dəftərə axtarım. Deyirəm, ay, sən nə qədər səbirsiz adamsan, Roma. Ay, mən səndən ötürü getmişəm, o boyda müəllimə ağız açmışam. Müəllimə dedim ki, ay müəllim, bu nətər olur bu mənim Romam sürücümün evi nə oldu? Hə. Hə, müəllim dedi, bu gün verir evi. Hələ, onu hər gün deyirsiniz də. Hə, Roma, hər gün deyirik, bir gün əməl eləyirik. Evin açarı. Mən nə dəmsiz, ha? Bu şey hazırdırsa, evin açarsadır. Ay, bələ, gir yaşa. Roma, öz də orada dedilər ki, sənin sürücün səndən aralıda yaşaya bilməz. Ona görə də evi verdilər düz bax, mənim yaşadığım evin aşağı mərtəbəsini. Biz olduq sənlə, bundan sonra 600 qonşu. Özə Roma, elə güllü çiçəkli evdir ki, oradan da stonun üstə yazıb qoyublar, hansı gülə nə qədər su vermək lazımdır. Xeyirli yaşayasan, Roma. Gəl, sən get evivə, mən də gedib işlərimin dalınca. Dur. Deyəm, mənim, burada otururam, sonra qalxar bilməm. Bir dənə təkan verməyə qaldır. Vayar, təyyar çox adamı yerdən qaldırıb. Deyəm, mənim, bu bildirin meşəlik də, evdə yürür. Vayar, bilirsən nədir. Amma sizə deyək.
Yox, hey, yox. Bari get çıxdı. Hə, qardaş, başına dönüm. Səsini axıra kimi qulağa asmadın buna sözləri. Sən mənə deyirsən, pərdən açsan, mən sənin borcunu sabah qaytaracam. Mən sənin xətrini istəmək istəyirəm, amma sən borcu görə buna sözlər mənə deyirsən. Polun sabah səndədir bu. Nədir? Bu xala da tappa-tap yazır, dünən də az qala lüdümlə tutub sappaya düşmüşdü. Nə istəyir həməndən? Qoy bunun bir şəklinə baxın, görəm, bunun vidinə fəsanına baxın, bu xalan. Xala da, xala da. Bunun maşınına bax. Bu maşından bir dəfə qaz verəndə mənim bir aylıq benzinim havaya çur elə bil. Bundan şirin danışmaq lazımdır, münasibət qurmaq lazımdır, bir xeyri dəyər. Salam Gözəl xanım, necəsiniz? Üzr istəyirəm, bu aralar biraz depressiyadayam, mesajlarınıza cavab verə bilməmişəm. Mənlə səninki tutmaz, çünki mənim bu yaxınlarda bir mağazam kampaniyalar elədik cəmata xeyir vermək üçün, şükür hamı xeyir tapdı, amma mağaza bağlandı, hə belə. Ona görə də mən çox səfil, bankrot, rəzil bir vəziyyətdəyəm. Rəzili nə haqq dedim, niyə özümün yerindən bir elədim. Ev yox, bəs də bu səmiyyətdən ilə nəsə bir, nəsə yazır, hə? Sənə sürprizim alacaq. Sürpriz, nə sürpriz, hə? Ay, qoymayın. Bir daha salam olsun Gözəl xanım sizə. Sürpriz deyirsiniz, rəsmin münasibətimiz. Onu görə bilmirəm nədir. O nə sürprizdir? Balam. Bir də. Bir də. Buyur, buyur. Hərdən içmim sənə. Oradan deyirəm, bir yekunlaşdıraq bu məsələn. Tərdiqəyə mənim kətirmək. Buyur, aha. Ruslan. Bəli. İndi mən sənə başa salacam. Nə sürprizi var sənin, o balanın? İndi sən mənə qulaq as. Mən and istirəm, yanlış anlaşılma var. Mən təmizəm. Mən sədaqətli ailə başçısıyam. Son dayan. Axır ki səni tutdum. Bu ev mənim adım adım, düzdür. Çıx yed bu evdən. Mən gedim. İtil buradan, tez. Tez dedim sənə. Bir dəqiqə, ya. Tez. Ya. Tez. Bu Ruslan birləşib, mən bunun pulunu nətər verəcəm ağa? Belə oldu. Onda gətir mənim pencəyimi. Qoy kisədə hamı da görsün ki, kişi kimi pencəyini götürdü, evdən çıxdı Ruslan. O pencəyi mən sənə almışdım, vermirəm. O pencəyi də sən mən almışsan, onda heç götürmürəm. Mənim qürurum var, mənim şəxsiyyətim var, mən bilirəm indi hansı addım atmaq lazımdır. Ay Ruslan, diz çökmə, çıx et, davay. Ruslan! Ürəyim oxuyur. Təyər səni qadan alım. Ruslan, mənim qadamı almaq lazım deyil. Mən sənin qadan alım, ay Ruslan. Gəl sən bura yaz görüm, bu günlərim nə qədər pul verməliydim sənə. Yaz, qeyd elə, baba, onun altından yaz. Yaz. Bu kəsən də vəkənə heç qaçarmanın nəsə. Al. Ay, altından da qol çək onu. Ha, qol çək. Çək, nə olar? Al. Və salam, bu pulu mən sənə verdim, Ruslan. O pulu sən mənə verdin. Bəli. Haram qoydun, bilmirəm, qavramalı mı? Ay, Ruslan, qavramalı burada bir şey yoxdur. Sənin bu dəqiqə Lüdmila problemin var. Gəl dalımca, gəl. Lüdmila bacı, bir gəl görün bura, gəl görün bura. Dəyər qardaş, Ruslan başqası ilə danışır. Mən onu özüm tutdum bayaq. Özdə ona balam deyir. Balam deyir? Lüdmila bacı, balam sözü belə qeyri-adi bir söz deyil, burada heç bir problem yoxdur. Şəxsən bizdə şöbə müdürləri öz köməkçilərinə balam deyil. Onlar da hörmət əlaməti olaraq öz müdürlərinə balam deyirlər. Balam, bildim. Mən bildim. Təyər qardaş, mən Azərbaycan dilini çox zəif bilirəm. Ona görə səhv başa düşdüm. Ruslan Işıq, sən də məni bağışla. Bilmədim. Ged, ged evə, ged evə. Belə şeylərə görə ailədə söz söhbət... Bana bağışla deyir, ha. Sən səni vermək. Yaxşı, Ruslan, demək, mənə bax. Sənin bu Lüdmila problemi həll elədik. Çox sağ ol, teşəkkür. Qaldır pul məsələsi. Aya, pul məsələsində də baxarıq da həll eləyərik. Gəl, gədək, ona da orada yuxarıda baxarıq. O tərsəqin, yenə mən qalmışıq. Aya, gəl. Qadın qan pulumu ver ondan sonra. Gəl, gəl. Kampaniyələ, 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 kampaniyələ
sen ne kabiliyetsiz adamsan bayaktan fikir vizah eleyebilmirsin. Alem fikir. Kaynana. Deyirəm biz bir ailəyik. Əlbəttə. Bəli, və bir-birimizi dinləməliyik. Ha, salona görə deyirik. Ha, getdir. Hədi, sakitdir də. Bax. Deyirəm qaynana, bizim birimizin problemi hamımızın problemidir. Ruslan da sağ olsun. Bankrot olub, ona kömək lazımdır. Mən qaynana əlimdə olanı qəpiyinə qədər verdim Ruslana. Bəli. Nə vaxt verdin ha? Nə verdin ha? Bayaqlarım həyətdə vermədim, Ruslan, sən də qol çəkdi. Çox sağ ol, ay təyyar, çox sağ ol. Çox sağ ol, rey. Borcum, borcumdur qaynana, düzdür. Biraz borcu var deyə unutqan olub, amma mənim borcumdur. İndi deyin görüm, kim nə kömək eləyə bilər Ruslan? Mən bütün qızılarımı verərəm, satıb pul eləyərlər. Halal olsun sənə, halal. Mən də öz qızlarımı satacam. Halal olsun, arvat belə olar da. Qaqaş, sənə qurban, mən də lotereya oynayıram. Özü də ikinciyəm lotereyada. Oradan pulumu götürən kimi birbaşa sənə verəcəm. Havaya çıxma, bana bu deyək. Çox sağ ol Ayana, çox sağ ol Lüdmila. Təşəkkür edirəm ikinizə, elə məni siz kömək oldunuz. Bu nə deməkdir, Qaqaş, bu nə danışırdınız? Ay, lotereyanı dişatan oynamsan. Dişatan təcrüb pul lazım deyən lotereya oynayırdan. Qaqaş da sən kömək eləyənsən. Vay, bir dəqiqə sonra dayan, ay Ruslan. Boy. Qaynana, Lüdmila, siz narahat olmayın. Qızılların hamısını verirsiniz mənə, şəxsən mənə. Mən özüm tərbiyəli şəkildə satacam. Çox sağ ol. Qaynana, qadın qadın. Vay, bu vagonu yürüşürə burada. Ruslan qaqaş, sən orada gözləyirlər. Ay, bildim, nənə borç yazdı. Nənə qırqızını satıb, gətirib borcum bağlayacaq. O, sənin borcun bağlanıb, ey qaqaş. Kim bağlayır? O, deyil. Gəlin. Ruslan, bu kimdir? Oğul, bu kadar gözünün qabağında sana. Bu bir anayla balanın dramıdır. Pərdə açılmaq mərasimidir. Qulaq sağ ol. Bir dəqiqə dayan. Dədədədə. Üstələm onları. Mal almağa gəlməmişəm. Nə axşamsın? Axşama nə söz edirsən, borcunu qaytarmıram. Bütün gecəni yatmamışam. Yatmayacaqmısan? Nadejdiyə ana deyirdi. Şey yaxşı dayım ama, sən də gör nəyin fikrini edirsən, Ruslandır da. Qonşumuz Rasim dayı yadıva gəlmiş, uşaqlıqda onu konfet verirdi deyə, hər dəfə kişinin görəndə papa deyirdi. Başa düşdü mi? Qanı qanlı. Onu bilmirdi. Biz bir ailəyi bir-birimizi dinləməliyik. Baba, nə demək istəyirsən? Təyyar! Nu təyyar, fəqədir! Təyyar! Ay, ay, ay təyyar! Ay, bala! Ay, təyyar! Buraya, cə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 
Berk Glukoza'nın baş sponsorluğu ile Ailemiz serialı bitti.